Gəlin baxaq görək, Azərbaycan ordusunda hansı islahatlardan gelir söhbət. Əldə etdiyimiz məlumata əsasən üstünlük yeni nəsil perspektiv pilotsuz uçuş aparatlarına veriləcək. Bugün diplomatiyayla yanaşı dövlətlərin beynəlxalq müstəvidə nüfuzunu şərtləndirən bir amil də hərbi gücdür. Dolayısıyla, gücün varsa, hörmətin də olacaq, sözünlə də hesablaşacaqlar. Azərbaycanın hərbi gücünü biz 44 günlük müharibədə gördük. Bütün dünya ilə birlikdə. Bəs bu güc Azərbaycan üçün bundan sonraki dövrdə də yetərlidirmi? Yoxsa daha artığına ehtiyac var? Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən, hərbi jurnalist Fərdin İsazadə. Hər vaxtınız xeyir olsun. Bundan sonra da Azərbaycan güclənəcək və bu şübhəsizdir. O cümlədən bizim hərbi gücümüz artacaq. Artıq müvafiq göstərişlər verildi müharibədən sonra. Yeni kontraktlar imzalandı. Yeni silahların, texnikanın, müasir texnologiyalar əsasında texnikanın alınması prosesi başlamışdır. Silahlı qüvvələrimizin struktur islahatları təsdiqləndi. Deyə bilərəm ki, silahlı qüvvələrimizin, ordumuzun say tərkibi artırılacaq və biz ikinci Qarabağ müharibəsinin nəticələrini və gedişatını düzgün təhlil apararaq əlbəttə ki, öz hərbi gücümüzü artıracaq. Bəli, Ali Başkomandan artıq bu istiqamətdə işlərə start verildiyini bir neçə gün öncə bəyan edib. Elə Müdafiə Naziri Zakir Həsənov da eyni mövzuda müəyyən məsələlərə aydınlıq gətirib. Gəlin baxaq görək, Azərbaycan ordusunda hansı islahatlardan gedir söhbət. Əvvəla, qeyd etmək lazımdır ki, ordunun silahla təchiz edilməsi iki mühüm amilə əsaslanır. Birincisi texniki, yəni əldə olunacaq silahın əraziyə uyğunluğu və digər texniki göstəriciləri nəzərə alınır. İkincisi, siyasi diplomatik, yəni silahın beynəlxalq normativlərə uyğun, maniyəsiz satın alma əməliyyatı həyata keçirilir və ölkəyə idxalı reallaşdırılır. 44 günlük müharibə bizə müasir müharibədə hava üstünlüyünün strateji əhəmiyyətini göstərdi. Deməli, bu, prioritet istiqamətdir. Əldə etdiyimiz məlumata əsasən, yeni gücləndirmə strategiyası çərçivəsində Azərbaycan ilk növbədə tərəfdaş ölkələrlə birgə aviaparkın müasir standartlara uyğun modernləşdirmə işlərini həyata keçirəcək. Bura həm də yeni nəsil raket və aviabombalarla təchizat aiddir. Modernləşdirmə işləri helikopter parkını da əhatə edəcək. Eyni zamanda havada hakimliyə tam yələnmək məqsədi ilə silahlanmaya pilotsuz uçuş aparatları sinifinə aid olan hava vasitələri əlavə olaraq qəbul ediləcək. Bura xarici tərəfdaşlardan alınan, xarici tərəfdaşlarla birgə istehsal edilən və yerli istehsal olan pilotsuz uçuş aparatları aiddir. Üstünlük yeni nəsil perspektiv pilotsuz uçuş aparatlarına veriləcək. Bundan əlavə, Azərbaycan silahlanmada daha uzaq məsafədə yerləşən hədəfləri məhv etmək qabiliyyətinə malik olan reaktiv raket sistemlərinin əldə edilməsinə diqqət ayıracaq. Söhbətin hansı sistemlərdən getdiyi barədə gələn buraxılıqlarımızda danışacaq. Yeri gəlmişkən, bugün Azərbaycan ordusu bir neçə operativ taktiki raket və reaktiv yayılım atəşi sistemlərinə malikdir. Məsələn, İsrail istehsalı olan Extra və Lora. Bunlardan Extra 150 km, Lora 400 km məsafədə düşmən hədəfini məhv etmə qabiliyyətinə malikdir. Belarus istehsalı olan Polonez isə 300 km məsafədə düşmənin hədəfini məhv edir. Türkiyə istehsalı olan qasırğa reaktiv yayılım atəşi qurğuları da Azərbaycan ordusunun silahlanmasında yer alır. Bu sistemin hədəfi məhv etmə məsafəsi 120 km-dir. Təkmilləşdirilməsi nəzərdə tutulan daha bir seqment hərbi rabitə sistemidir. Burada əsas məqsəd komandirlərin və müxtəlif səviyyəli qərargahların tabiçiliyində olan qoşun və qüvvələrin istənilən şəraitdə dayanıqlı əlaqə və nəzarət üçün etibarlı rabitə vasitələri ilə təchizatıdır. Qeyd edək ki, hazırda Azərbaycan ordusu Türkiyə və İsrail istehsalı olan rabitə vasitələri ilə təchiz edilib. Müasir standartlara cavab verən, insan təmasını minimuma endirən və sürətli
minadan təmizləmə işləri prioritet sahələrdən biridir. Hazırda Azərbaycan tərəfdaş ölkələrin bu sahədə təcrübəsi və avadanlığı ilə yaxından maraqlanır. İşğaldan azad edilmiş ərazilərin ölüm toxumundan təmizlənməsi üçün ölkəyə müasir minadan təmizləmə maşınları və digər avadanlıq gətirilir. Şəxsi heyətin təhlükəsizliyini təmin etmək və riskləri minimuma endirmək məqsədi ilə hərbiçilərin fərdi mühafizə elementləri də ciddi diqqət mərkəzindədir. Bu baxımdan Azərbaycan ordusunun yeni texnologiyalarla hazırlanan dəbilqə və zirehli jiletlərlə təhcizatı da nəzərdə tutulur. Xülasə, qısa zaman kəsiyində biz ordumuzun gücünə güc qatacaq proseslərin şahidi olacağıq. Sadaladıqlarım isə ordumuzun müasir vasitələrlə təhcizatına aid olan işin cüzi bir hissəsidir. Yeni silahlanma, yeni yanaşma tələb edir. O cümlədən, şəxsi heyətin döyüş hazırlığında. Elit silahlı qüvvələr, yəni xüsusi təyinatlıların hazırlığının təkmilləşdirilməsi də bu işin tərkib hissəsidir. Salamat qalın.